Xanım, tap. Bir dəyvə qadan hapsızlara qoysun. Bir dəyvə gözlüyün də. Qadam gəl ora. Gedim ora, gedim, gedim. Bir dəyvə. Ara gedirsin. 2, 3, 4, 4, 4. 2 dənə gec, 5, 2 dənə gec, 2 dənə sayıdır. 44 sayıdır. 5, 46, 47, 48, 49, 50, 51, 52, 53, 54, 55, 56, 57, 58, 59, 60, 61. 62. 62. 62. Bəli. Bəli, Dünyamalıyev 62 dənə. Qadan. Qoy, qoy. Qadan, qaç sayır? Harç bir dənə. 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 Bir dəqiqə qadaş saymadım bunu. Hamısı elə bir dəqiqə. Bir dəqiqə başa düşdü. Vay qardaş. Şuna deyirəm. Bir dəqiqə üzünü sizə bazarmıram, yapın lan. Hələ bir dəqiqə. Mən saydım, saymadım. Hələ bir dəqiqə qadaş. Kimin məşqiyatına gəlsin bari. Ay, YouTube-da özünüzü görürsüz. İnstagram-da. Vay qardaş. Mən çıxıram. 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 Qardaş, sahib bilmədim. Yox, sahib bilmədim. Yox, sahib bilmədim. Soy desen git. Ay kardeş, soy şunu göstereceğim. Ay. Ay kardeş, sen soy almışlara git. Bir şey diyor. Bir şey diyor. Kardeş, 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 Protokol da vermədi. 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 Olar mən sizinlə bərabər gedim. Ayrı maşından gəlir. Sizinlə gedim. Meşoğlu da mən yanımda. Gəl də ayrı maşının yox sənin. Gəl də alın. Mən maşın yox. Qardaş, maddi maraq nədir? Qardaş, maddi maraq nədir? Maddi maraq nədir? Protokol yazmamışlar. Nəsə siz yazmışsan? Nə protokol məntəqə? Bəlkə plan var sizdə. Bunu atacaqsan. Atacaqsan. Ay vəfa müəllimə. Sizi gözləyim 10 saat burada mən. Tamam, sizsiz. Ay gələrsən. Ay hara gəl, ay kişi hara gəl. Ay 50 dəsə çağırmazsan tutulub dəyin nə düşəcək? Get ağlayıb. Ay nə idi nədir? Nə qonlu bu məntəqə gəl. Ha olsun da lağ bu gedin lağ bu nəsə. Bir başda olacaq. Ay yox, 200 nəfər seçici gəlibdi. 10 nəfər yazdı. Sən necə? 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 Möhtərəm prezidentimiz deyir, şəffaf çəkdir, amma siz... Nədir şəffaf? Şəffaf nə deyirsən? Protokol vermədən hara getsən? Protokol vermədən hara getsən? Oradan qalqın söylüyorsun. Protokol vermədən bu məhkəmə dəqələli mehkəliyir. Protokol vermədən gedirsən. Bu da mənim abinidir. Siz bu milləti cənab prezidentin üstə qaldırırsınız. Prezidentin üstə qaldırırsınız. Hamısı saxta çağırır, hamısı iyiləşdi qaldırırlar. Heç bir şey olmadı məntəqədə. Dələşmə. O, parka gedir, Hay Allah. Oğlum ne olur ne gel, gel gel. Var. Gel.